selamını salamlayırıq günleri. Tofiq Musayevin məşq prosesini daha gəlmişik. Məşq prosesini çəkməyə gəlmişik. 2 həftədir ki buradadırlar. Bizi gözləyirlər. Gedək görək günləri məşqdə menyudan nə var. Günləri həqiqətən çox maraqlı bir veriliş olacaq və bizim verilişə abunə olmağı unutmayın. Və bizim verilişi axıra kimi izləyin. Gedək. Rayonlarımızın gözlərində ondan ibarət ki, gün çıxa bilər ki, 3 dəqiqə ərzində bütün hava dəyişə bilər də. Bundan qabaq gün idi, indi isə demək olar ki, leysan yağır. Gözəllik bundan ibarət. Yəni bizim bütün demək olar ki, Azərbaycan bütün bölgələri gözəldi. Qax dəqiqətən çox gözəl yerdir. Selin'i məşk buna dillerim. Saz oldum kardeş, saz oldum. Necik yeri var ya, sert. Öyle şeyde. Dün akşam məşk idi. Saat içi de 11-12 kilo tutardın. Gez geldi de fırsat. Günler size ne məşk? Yani fonla hazırlık yedir ya. Bugün İspanya'nın boksun. Sonra 15-15 tane, belki 15-15. 5. bunu niyə görə çıxırıq? Sıxlayınasını, 6 bazar gecəli vaslanasını bilicim eşitir. Başlı şəhərdə. 5-5 qonqun olacaq da, telefonma. Hələ var. Hələ vaxta var. 5-5 qonqun vaxtı. Hələ eləmiş. Hələ aldı Sıxlayın. Sıxlayın gələn bay gözləsin. Ruslan Əm, gəldik, qaxda da iştirak edirik sizin məşqlərimizdə. Gördük ki, həm pozitiv atmosferdə keçir bu məşqlər, həm də ki, disiplinli. Ümumiyyətlə, hər şey plan üzrə gedirmi? Məşqlər necə keçdi? Ümumi neçə gün qaldınız orada və nəyə görə qaxı seçdiniz? Məşqlər yaxşı gedir. 2 həftə qalmışıq qaxda. Orada getdik ki, orada dağdır. Dağlarda məşq eləmək yaxşıdır. Çünki orada oksigen çatışmır. Bəli. Bir 2 həftə əsas üstünlüyü verdi fiziki məşqlərinə. Heç nə, gəldi bura, 3 həftə yenə burada zbor olacaq. Zbor gedir uşaq, 3 həftə məşqləri başlamışıq. Kifayət qədər vaxtımız olacaqmı?
rəqibin döyüş üslubunu analiz eləməyə? Kim ola bilər? Ümumiyyətlə, variantlar nədir? Biz təxmini bilirik kim olacaq. Orada onun divizyonunda iki dənə döyüşçü var da. Biri Luis Gustavo-dur, Braziliyalıdır. O birisi Satoshi. O ikisindən biri olmalıdır. O da ki, sərhədlər bağlıdır deyə Yaponiyada. Qəbul eləmirlər də başqa ölkədən heç kəsi. İndi bizə deyiblər ki, sentyabrın birindən sonra bizə deyəcəklər ki, dəqiq rəqib kim olacaq, biz ay neçəsi gələ bilərik, o şimdi yarış harda olacaq, belə. Hal-hazırda bütün hamı bu döyüş haqqında danışır, amma konkret rəqib bilinmir kimdir. Biraz buna rahat edir hamını ki, bilsəydi rəqib kimdir. Tofiq indi elə formadadır ki, indi elə pik formadadır ki, onun üçün fərqi yoxdur kim hansı rəqib olacaq. Bunu düzdür. Hər rəqibə biz individual hazırlaşırıq, baxırıq onun zəif yerlərinə, güclü yerlərinə. Məncə bizə bir gün də bəs eləyər analiz eləməyə. 100% Tofiq, həqiqətən də biz məşq patəsini izləyirik və bir şey vurguluyum. Ruslan mənim, Tofiqi, sizi uğura aparan ən əsas məncə bu cəhətimiz odur ki, bu sizin sadəliyinizdir. Tofiqin də sizinlə, çünki bayaqdan baxıram, cəmaat gəlir, danışır Tofiqinə, məsləhət alır, şəkil çəkilir, o qədər sadə yanaşır, o qədər münasibət, elə xoş münasibət görsələr ki, bilirəm ki, uğurun ən vacib uğuru onun Tofiq elə bunda da sadəlikdədir. Düzdür, Tofiqin uğuru onun komandasından asılıdır. Bizim Orion klubumuz ona dəstək olur, ona tək ona yox, bütün bizim komandamız, bizim kollektivimizə. Bizim uşaqlar hamı bir nəfər kimi Tofiqlə yaxınlıq eləyir, dəstək olur. Komandanı görürsünüz də. Burada əməli pozitiv atmosfer var. Mən fikirləşirəm ki, bu olmasa, yəni məşq də getməz yaxşı. Yox, bilirsiniz, Tofiq bizdə başdadır da, kapitanımızdır. Kapitan necədir, onun komandası da elə də olmalıdır. Bəs digər idmançılar hansı döyüşlər qarşıda gözləyir? Deməli, sentyabrın 17-sində Tural Rəqimov vuruşacaq. Rusiyada olacaq, ACA-da. Onun döyüşü Rusiyada olacaq. Onun rəqibi Tacikistandandır, rəqib. Familiyası yanında deyil. Deməli, ondan sonra Vüqar Kəramovla vuruşur. Topik bir yarışda vuruşacaq Yaponiyada. Onun da rəqibi məni olmayıb ələm. Yox, onun da elə bilinmir də. Sərhədlər bağlı deyil. Bizə deyiblər ki, sərhədlər açıq olsa, xaricdən kimsə də gələcək rəqibləri. Bağlı olsa, deməli, onda yapan olacaq onun rəqibi. Sonra ondan sonra Xəzər Rüstəmov vuruşmalıdır sentyabrın 20-si. Ondan sonra Mehman Məmmədov kəmərə vuruşacaq oktyabrın 31-i. O da hazırlaşır, onun rəqibi ucə bəllidir ikindir. Titulni döyüşü olacaq, ona hazırlaşır. Bir dənə də kəmər istəyir getirir. İnşallah bizə motivator adından uğurlar arzulayır. Çox sağ olun. Bu, yəni ümumiyyətlə, idmançılarla sıx münasibətdəyim, amma Tofiq xüsusidir bizim üçün. Yəni, çox böyük hörmətimiz var. Yəni, inşallah ki, bizim plana görə də Yaponiyada bir yerdə olacaq Tofiqlə, bir yerdə iştirak edəcək. Döyüşü inşallah canlı yayımda bizim həm motivatorun Instagram səhifəsindən də izləyə biləcəklər, həm də bildiyimə görə telekanallarda da inşallah planlaşır. İnşallah CBC Sportdan göstərəcəklər. Danışmışıq, dabro dediklər. Canlı göstərəcəklər. Döyüş gün orta saatlarında deyəsən olacaq da, Bakı vaxtı ilə. 5 saat fərqimiz var da Yaponiyayla. Deməli, orada onun döyüşü saat 5-də olsa, 5-6-da axşam olsa, bizdə Bakıda 12-də 1-də təxmini belə olacaq. İnşallah. Sizə də uğurlar, Ruslan müəllim. Çox sağ olun. Sizə də çox sağ olun. Təşəkkür bildirirəm sizə. Həmişə bizə dəstək olursunuz, bizi işıqlandırırsınız. O şimdi... Спасибо. До конца вместе, иншаллах. Первый раунд со жгутами работайте, второй раунд жгуты убирайте, руки расслабляйте, разбрасывайте руки. Хорошо, сэгэрдэ, стирам айласызда, икі раунд, үш дэгэдэн бой стенишдэ. Давай, вахты, башты.
Ülfət müəllim bizim sərbəst güləş üzrə komandamızın məşqçisidir və hal-hazırda görürsünüz ki, tərindən də görünür bu dəqiqə məşq prosesi davam edir və belə deyək, qabaqda gedir Ülfət müəllim məşq elətdir amı. Ümumiyyətlə, komandamız tam hazırdır mı bu yarışda? Ümumiyyətlə, Tofiqin hazırlığından danışır. 27-ci olan döyüş. Bəli, bildiyiniz kimi keçən həftə uşaqlar qaxta orada da gəldi. Bəli, hə, orada iştirak edəcək. Orada məşq toplaşını yaxşı, yəni hazırlıq ediblər. İndi hal-hazırda yarışa az qalıb bildiyiniz kimi. Yəni hazırlıq yaxşı gedir. Üstünü verir biraz güləşə də, parterə, stoykalara, bəli. Tofiq yaxşı formadadır. Yəni güləşməyi də demək olar ki superdir. Bəli, bəli. Yəni ümumiyyətlə fikirləş tam hazırdır Tofiq döyüşə. Bu günlərim döyüş olsaydı Tofiq demək olar hazırdır. Bəli, bəli. Hazırdır. Məsələ nədir? Bayaq Tofiqlə də danışdıq. Ruslan Məmmədlə də danışdıq. Hələ rəqib müəyyən olunmayıb. Bu biraz bilmirəm məsələni çətinləşdirir yoxsa o qədər hazır deyil? Yox, mən deyim ki, nə görə çətinləşdirir? Çünki Tofiq ayaq suda yaxşı döyüşür. Güləşməyi də, parteri də, yəni biz onu tam hazır görürük. Hər bir hansı rəqib düşsə, yəni ki, fərq etməz. Deməli, biz inanırıq ki, Tofiq tam hazırdır və tam qələbə qazanacaq inşallah. İnşallah. Bu, ümumiyyətlə, bu çempionatlarda, döyüşlərdə, çempionluqda hər zaman, belə deyək, idmançı qələbə qazanır və daha çox idmançına da səslənir. Amma burada bu bizim Rüfət müəllimin tərindən də görünür ki, burada məşqçinin əziyyəti nə boydadır. Düzdür, çox hallara təəssüf olsun ki, məşqçilər biraz arxa planda qalırlar, amma bu belə deyil. Yəni, məşqçilərimizin həqiqətində burada Ruslan müəllimin əziyyəti böyüdür, Rüfət müəllimin əziyyəti böyüdür. Şübhəsiz bunu unutmaq olmaz. Ona görə də təşəkkür edirik. Çox sağ olun. Motivator layihəsi olaraq. Sizə də sağ olun. Əziyyət çəkmisiniz, gəlmisiniz. İnşallah yaxşı olacaq. İnşallah. Çox inanırıq ki, Tofiq qələbə qazanacaq. İnşallah. Əlcəksiz. Mən də əlcəksiz. Meymanım nə işləyir? Həmin əlcəksiz. Sağ olsun. Ne dişdir? Əlcəksiz. Sağ olsun. Əlcəksiz. Çıxart gəl. Saxlanım. Tez eləyin, uşaqlar, tez eləyin. Əgər bizim belə işlərdən motivasiya ala bilirsinizsə, bizim kanala abunə olmağı, davamlı izləməyi, fikirlərinizi, rəyləri bildirməyi və ən əsası like qoymağı unutmayın. Bu bizim üçün çox vacibdir. Sizin aktivliyiniz bizi daha da güclü edir. Qardaşlarımıza halal olsun, həqiqətən də çox əziyyət çəkirlər. Hal-hazırda yanımda bizim fəxrimiz, Xəzər Rüstəmovdur, bizim idmançımız. İnşallah Tofiqin yarışı haqqına, 27 fikirlərin nədir? Ümumiyyətlə, Tofiq tam hazırdır mı səncə? Hazırdır, Tofiq tam yarışlara hazırdır. Ayın 27-si inşallah vuruşur. Bunun üçün bizim təlim məşq toplanışlarımız oldu. Qaxıda yığma komanda yarışda təlim məşq toplanışları keçdik. İndi məşqlərimizi burada davam edirik, Bakıda. Tofiq tam hazırdır, inşallah. Yəni, qalib olacaq, yəni, çempion olacaq. Gəlməsində sizlərin də dəstəyi böyüdü, məşq yoldaşlarının. Əlbəttə ki, biz hamımız bir ailəyik, bir-birimizə tək əldən səs sıxmaz. Biz hamımız bir-birimizə köməkik. Tofiqə uğurlu arzuluruq, Xəzərə də uğurlu arzuluruq. Çox sağ olun. Sağ olun. Sağ olun. Çox sağ olun, Xəzər.
Hal-hazırda fəxrimiz Mehman Məmmədov yanımda. İnşallah 31 oktyabr Mehmanın da döyüşüdür, kəmər döyüşüdür. Mehmanın buradan uğurlu hazırlıq. Çox inanırıq ki sənə. İnşallah dəfələrlə bizi sevindirmişsən, bu dəfə də sevinəcəksən. Həm öz döyüşün haqqında, həm də Tofiqin döyüşü haqqında fikirlər bildirərdim. İnşallah bizim döyüş oktyabrın 31 olacaq, İqlisdə kəmər döyüşü olacaq. Hazırlaşıq gördüyünüz kimi ancaq məşqdə bizə səhər, axşam, zuborduyu. Çalışırıq əlimizdən gələn deyə, ancaq qəribim. Tofiqə qaldı da, Tofiq bir deyə yəni göz qabağındadır da. Demək olar ki, dünya reytingində 12-ci pilləyəcə yüksəlib. Yəni, bu Azərbaycan çəkdir. Neyin ki, mənim üçün bütün Azərbaycan çəkdir. Yəni, Tofiq bir deyə elə bir formada çıxır. Yəni, inanmıram da, onun üçün kimsə onu qabağını kesə bilər. Yəni, inşallah ki, Tofiq qələbə qazanır. Bundan da böyük, bundan da irəli. Hamımız gözləyirik də Tofiqin. Mən sizin məşqlərinizi dəfələrlə izləmişəm və ən çox sevdiyim sizin məşqlərinə bəyəndiyim bir sünədir. Həm disiplin var burada, həm də pozitiv var. Deyirsiniz, gülürsünüz və məşq məncə yorğunluq bu məşqdə. Yorğunluğu necə çıxardaq? Deməsə, gülməsə o yorğunluq çıxmaz da. Məşqi də bir yerdə edir, əziyyəti də bir yerdə çəkilir, deyib gülürük bir yerdə. Yəni, hər şey bir-birini tamamlamalıdır. İzləyicilərimizin gördüyü bu 3 dəqiqə, 5 dəqiqə, 10 dəqiqə, yarım saatlik döyüşdür, amma onun arxasında baxın necə əziyyət durur. Burada məşqi yerindən tutmuş idmançılarımıza kimi böyük əziyyət çəkirlər. Bunun üçün motivator layihəsi adından sizə təşəkkürümüzü bildiririk. Biz də sizə çox sağ olun, deyirik, həmişə gəlib işıqlandırırsınız, valla, yəni. Hara zubora gedirik, gəlirsiniz, sizə çox sağ olun. İnşallah, Tofiqlə Yaponiyada planımız var. İnşallah, Yaponiyada da bir yerdə olacaq. Çox sağ olun hər bir şeyə görə. Çox sağ olun. Uğurlar sənə. Sağ olun. Jilet eləməyən uşaqla, yani, qoy vursun sən. O burnunu açsın, dodağını patlasın, problem yox. Amma örgənəcəksən onu. Həm də istirdiyini bəlkə. Vurur bəlkə. Yoxsa yanandan sənə çıxarlayan para. Burada bir dənə, belə para götürmə. Götür 5 dənə para, o hansı para sənə qovsun. Bilməyən vaxtı sənə qovsun. Yoxsa deyən onun qabağında, oynayaq yalandan belə. Vaxt aparaq yalandan. Olsa bu yarışda vaxt apara bilmirsən. Söhbət olunur. Buradan bari gəlir. Buradan gəlir. Əlin uzundur. Burada yıxılırsan üç tane belə tutub edirəm. Bağışlamayın, ben o belə qəbul eləmək lazım. Yanına bakavatın, bu da belə. Hamdi bəkçi, bu da belə. Sen belədir, yanına bakavatın. Sen kərdə keçdin. Sen bu tərəfə keçdin. Mən keçəndə işlə. Yo, ya sen bu tərəf keçdin, bir tərəf keçdin. Etiram gör nə deyir? Mən belədim, bakavatın da bunu keçdim. Etiram gör nə deyir, mən? Uşaqlıqdan rüqayın demək yox, başın dağılmış. Çor eləyib, ona görə cizqatlıq qayda. Qoy giriyorum. Allah'ım bu. Allah'ım bu. Bomba kimi sürdüyü su yatırdı. Bu ne dedi ki? Orada var da yanım bitir ya. Orada var da yanım bitir. Git götür işte. Onu bak. Allah bunu da sen bile. Ben de rengi bilmir. Gel efendim.
Bu renci benim. Sol el işlemiyor, sol el işlemiyor. Növbəti müsahibimiz fəxrimiz Tural Rəhimovdur. Öz döyüşü haqqında və ənənəvi olaraq Tofiqin döyüşü haqqında fikirlərin nədir? Öz döyüşüm haqqında deyim, rəqibim demək, özüm stillə döyüşən bir rəqibdir. Tacikistanlıdır. Yəqin ki, ona qalibi unutsam əgər, yəni kəmərə yaxınlaşır da demək olar. Bir etapda yəni öndə olacaq. Demək olar ki, mart ayından elə hazırlaşırıq, elə prosto elə oldu ki, İyul ayında vuruşmalıydıq. Bu karantinə görə buraxılmadılar ölkədən. Ona görə yəni formadan düşməliyik demək olar. Pasiyanı məşq edirdik. Düşünürəm ki, yaxşı olacaq. İnşallah biz də sənə layihə olaraq, motivat layihəsi olaraq çox inanırıq. Və Tofiqin döyüşü haqqında fikirlərin nədir? Tofiqin döyüşü haqqında yenə həmçinin də Tofiqlə bir yerdə biz karantin vaxtı 5 növə yığılmışdı bir yerdə. 5 növə bir yerdə məşq edirdik. Yəni Tofiq yarışadırdı. Aprelin 18-i idi. O da yaxşı formadaydı. Bu pandemiyaya görə təxirə salındı. Yəni həm yarışı təxir elədilər, təxirə saldılar, həm də yəni sərhədlər bağlı idi, yəni ölkədən çıxış yox idi. Yəni həmin vaxtdan elə eyni hamımız bir razılaşırdıq. Tofiq indi gördüyünüz kimi yaxşı formadadır. İndi bayaqdan baxıram elə onunla bir yerə çıxır spaylinqə. Aysa bayaqdan elə bizdə yəni konkurensiya var da, yəni konkurensiya olmasa yəni artım da olmaz. Ona görə çalışırıq ki, məşqdə hər şeyimizi qoyaq. Bir şey də izləyicilərin xatırladım ki, Tural qardaşımızın ad günü 9 mayda qələbə günüdür və inşallah ki, bugün qələbə günü təsadüfdən deyil. İnşallah Tofiq üçün də düşərli olar bu döyüş, sənin üçün də düşərli olar. Uğurlar arzuluruq. Sağ olun, çox sağ olun. Çox sağ olun. Don't go for that choke. In this close-up engaged match, the chances of Arthur being able to pull off a victory. There we go. That's the end of the third round. A very tough, frustrating fight for Ed Arthur, but Rəhimov making a statement back in his home city in front of the people of St. Petersburg. You see what it means to him to get that W back off the back of such a devastating knockout loss. Burada yanımda bizim fəxrimiz Zülqar Kərəmovdur, hansı ki dəfələrlə bizim bayrağımızı yüksəldib. Eyni gündə Tofiqlə Zülqar da döyüşəcək. Zülqarın həm öz döyüşü haqqında, həm Tofiq haqqında fikirləri, Tofiqin döyüşü haqqında fikirlərini almaq istəyərdik. Tofi elə səviyyədədir ki, onda demək olar ki, yəni rəqib azdır. İnanıram ki, hazırlıqdır, onu yaxşı gedir. Yəni ki, işimiz bir yerdə hazırlaşırıq. Yəni ki, bir gün bıraxım, səhər axşam məşqləyirik. Məşqlərində də görürük ki, yəni ki, o necə hamısından, yəni istəyir hamısından, yəni ki, biləm ki, dünya ritmi 12-də gedir, yəni ki, 12 dənə bundan qabaq rəqiblər var. Yəni onlardan mən inanıram ki, hamısını yəni istəyir inşallah. Bir yerdə vuruşacağıq Allahın kimi ilə. Nə özümə də inanıram, ona inanıram ki, yəni ikimiz də qələbə gətirəcəyik. Həm də Tofiq çempion olmağa sənə də biraz stimul verdi, biraz da inam yaratdı ki, yəni bu mümkündür, niyə də olmasın. Sən də bizim fəxrimizsən, sənə də güvənirik, nəsə əlavəm varsa buyur. Bəli, Tofiq mənə məşq olaşır, mənə spike partner olur, yəni ki, bir yerdə məşq edirik. Yəni mən biləm ki, yəni rizm çempionla məşq edirəmsə, yəni ki, yəni bizə nəsə alınacaq Allahın kimi. Çox sağ ol, sənə də uğurlar, Tofiqə də uğurlar. İnşallah. Bugar! Kiralov!
Yo, hey, hey. Stop, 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 stop. Stop, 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 stop. Kızışma dedim. Öyle bir yarışta bu. Stop, stop, stop. Kızışmışsan, diye, diye, sakla, sakla. Yok dedim, все. Все сказал. Ve Tofiq Musayev əsas qəhrəmanımız Rizində döyüş olacaq. Biz motivat layihəsi olaraq çox inanırıq Tofiqə və əminik ki, qalib olacaq və bu cür məşqlərdən sonra, bu tələ baxın, bu məşqlərdən sonra qalibiyyət qaçılmazdır. Komanda olaraq inanırıq. Tofiq, sənin fikirlərin nədir? İnşallah məşqlərimiz davam edir. Baş məşqin iştirakı altında bildiyiz ki, məşqimiz yüksək səviyyədə gedir, səhər axşam məşq edirik. Artıq zubordan qayıtmışıq, artıq fiziki məşqlərimiz qutarıb, artıq bizə bildiyiniz zalda taktiki texniki məşqlər edirik. Özümüzü yaxşı hiss edirik, yaxşı formadayıq. İnşallah ki, ancaq qalib gəlmək. Bayaq Tofiqdən soruşdum ki, rəqibin kimdir? Tofiq dedi ki, rəqib o qədər vacib döyüb, bu dəqiqə biz öz məşqlərimizə baxırıq. Tofiq, uğurlu arzuluruq. Çox inanırıq sənə, sən bizim fəxrimizsən. Çox sağ olun, minnətdaram. İnşallah ki, bayrağımızı layiqlə təmsil edib, orada himnimizi səsləndiririk. İnşallah Yaponiyada səninlə bir yer. İnşallah. Sağ olun. Я скажу, что я горжусь тобой, я горжусь за нашу страну. Как ты сказал, вышел с ринга? Азербайджан! Окей. Азербайджан. Мощь Аллах. Anyway, we're both gonna win, so America's better. Down. He just didn't finish it correctly, but gets on top, is able to clear his head for half a second. Shoulder, Frank. Let's see what happens here. There's the drop there in the left shoulder. He's crawling out, or he's crawling away. He's crawling away. And then gets taken or pushed in by Musayev. No attempt to save himself. Broadcast booth there with the Azerbaijan flag. Proud native of the country. Lightweight Grand Prix champion. Azerbaijan's Tofiq Musayev earns a unanimous judges' decision victory, becoming the 2019 Ryzen Lightweight Grand Prix champion. That's how I saw it. I agree. Yep, there's the ambassador. We saw him earlier walk in. Mən bunu reklam edeyim. Kola qabında az. Bu. Bir dakika elitir. Ey, iyi de gördük. Halalı koşu. Bak şimdi hayat, karnım geçtik. Karnım, karnım göğü yoktu da. Ne oldu? Ne oldu? Kamera çayına fantan geçti. Yok. Kaçın bana. Yaxşı ki gəldin, bizə belə sağ ol. Bunlar görünür, buna bak. Yardım islandı. Şlank çəkdilər. Mehman, şlank çəkdilər evdə. Evdə xırdalanda mıydı görünür?